Türkiye'nin meşe yangınları baş veren bütün bölgelerinde alovla mübarizə devam edir. Ölkənin bütün qurumlarının adiyyəti orqanları hadisə bölgələrinə səfərbər olunub. Prezident İlham Əliyevin tapşırığına uyğun olaraq, Fövqəladə Hallar Nazirliyinin aviasiya dəstəsinin BY-200CS tipli amfibiya təyyarəsi söndürmə işlərinə dəstək məqsədi ilə Türkiyəyə gedib. Təyyarə İzmir şəhərində yanğının söndürülməsi işlərinə cəlb edilib. Amfibiya təyyarəsi 12 ton su tutmaq qabiliyyətindədir. 8 yanğın ocağı hazırda mövcuddur və onlardan 3-ü 2 gün ərzində artıq tam söndürülə bilməsə də qarşısı alınıb və ətrafda olan yaşayış məntəqəsinə keçməsinin qarşısı alınıb. 5 faktiki mövcud olan ən fəal yanğın ocaqları isə hazırda hələ də təəssüflər olsun ki, davam etməkdədir və onların söndürülməsi istiqamətində işlər gedir. Türkiyənin İzmir, Aydın, Bolu, Manisa, Qarabük və Uşaq vilayətlərində helikopterlər də cəlb edilməklə yanğınlara qarşı mübarizə aparılır. Aydındakı yanğınların söndürülməsinə 7 təyyarə, 15 helikopter, çox sayda texnika və təxminən 370-ə yaxın canlı qüvvə cəlb edilib. Ölkənin Manisa vilayətində də meşə yanğınları ilə mübarizə davam edir. Gecə boyu qurudan aparılan söndürmə işlərinə səhər saatlarından etibarən aviasiya vasitələri dəstək verir. Hazırda bölgədə 7 helikopter fəaliyyət göstərir. Bir diğer təşəkkürüm də bizlərə dəstək verən Azərbaycan halkı ile ilgili Can Azerbaycan, onlara da teşekkür ederim. Onlar da yine bir yangın söndürme uçağıyla yanımızda olduklarını göstermiş oldular. İki devlet tek millet olmanın ne demek olduğunu da yine dünyaya gösterir, önemli bir gösterge. Ölkənin Bolu vilayətində də vəziyyət eynidir. Sıx meşəli ərazidə başlayan yanğının söndürülməsinə Bolu ilə yanaşı ətraf vilayətlərdən də hava vasitələri cəlb olunub. Bölgədə 12 helikopter, çox sayda yanğın söndürən avtomobil və 1500-ə yaxın canlı qüvvənin iştirakı ilə alovla mübarizə fasiləsiz davam edir. Ölkə üzrə yanğınlarla bağlı 7 nəfər saxlanılıb, onlardan ikisi həbs edilib. Yanğın bölgələrindən indiyədək təxminən 4000 nəfər təxliyə olunub.